axşamın cekpotu gəldi. Əziz ləyicilərim, bugün sizə Zavratın tam mərkəzində 2 sotdan artıq torpağın içində yerləşən aşağısını dəvələsən 8 otaq. Yəni yuxarısı 4 otaqdır. Aşağıda adam boyundan da hündürdür. Kimin ailəsi çox olsa, torpaq olsa, aşağıda təmir edib ev eləyə bilər. Əzizlərim, evinizin qiyməti 120 min manatdır. Real ağacı üçün qiyməti razılaşın, ev yəsrəfin olacaq. Evin də, torpağın da buxçası var. İpoteka yolu da mümkündür. Evimiz yaşayışında əzizlərim, buyurun evinizdə tanış olun.